Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Hal-hazırda Masazır qəsəbəsində 1-ci Araz Marketin arxa istiqamətində Çırıqlı məhəlləsində Araz Marketə yaxın bir yerdə, prospekt yoluna yaxın bir yerdə iki ailə üçün nəzərdə tutulmuş belə bir təmirli həyət evi təqdim edəcəm. Həyət evinin torpaqında sənəti var, evin nəsanəti var. Yerləşməsi çox mükəmməldir. Yaxınında orta məktəb də var. Sot yarım ay əyxın torpaq üzərində inşa olunub. Gördüyünüz kimi həyətinə bir maşın rahat şəkildə daxil ola bilər. Burada meyvə ağacı nar var. Orada cavalı ağacıdır. Evənin yanına keçmək üçün də belə bir yeri var. 1-ci mərtəbədə də yaşama yararlı ərazisi var və təmirlidir. Qiymət videonun sonunda deyiləcək qiymətlə bağlı endirimdə. Evə baxdıqdan sonra, telefonda deyil, baxdıqdan sonra endirim olunacaq. Evin üzü ağlay daşlarına güclənlib. Original ağlay daşdır. Və burdan da həyətə bir daha göstərim. Ev özü üçün inşa olunmuş evdir və hər bir şəraitdə yaradılıb. Evimun mühafizə kamerası da kimi var. Evin sinə daxil olmuşuq, gördüyünüz kimi. Dəhlizdəyik. Ev əşyəsiz təşkil olunub. Dəhlizdə belə bir qayıdıroq var. Bizdə burda yuxarıda qanuni 3 otaqdır. Burda mətbəx hissəsidir bizdə. Tam təmir. Mətbəx mebeli qalacaq, kombi qalacaq. Və evin 2 ədəd mətbəxi var. Aşağıda da mətbəx var. Gördüyünüz kimi böyük bir Yaşta otağıdır, döşəmə laminatdır. Çox qeyri-adi rəngdə olan evin iç qapıları var, gümüşü rəngdədir. Və burada da evimizin belə bir digər yataq otağıdır. Burada da gördüyünüz kimi yataq dəstərahal şəklində yerləşdirilib. Burada bizdə hamam otağıdır. Tam təmirdir. Duş kabinəsi kimi var, asma provandır. Burada da bizim qonaq otağımızdır. Və bu qaydada düşürəm aşağı. Aşağıda olan 2 otağı göstərəcəm və mətbəxi. Evimizin ümumi otaq sayı 5-dir. 3 otaq yuxarıdadır, 2 otaq aşağıdadır. Burada da ayrıca eyvanı var. Burada ayrıca lazım əşyaları qoymaq üçün şkafı da var. Və iki səhv aşağıda olan şərhəti sizə təqdim edirəm. Və birinci mərtəbəyə daxil olmuşuq. Birinci mərtəbədə gördünüz ki, mətbəxlə qonaq otaq bir yerdədir. Burada bir yataq otağımız var. Sadəcə oranı göstərə bilməyəcəm. O otaqda körpə uşaq yatıb. Bu gördünüz mətbəx mebelə qalır. Burda divarda belə bir şkaf yığılıb, daha belə lazım pis əşyaları yığmaq üçün. Yəni bu şkaf da boy boyuna yığılıb, yəni böy həcmdədir. Ümumi görüntünü bu hissədən görürsüz. 2 otaqlı hal şəklində gələcək mətbəx var, çöl hissəsində ayır yolusu var, onu da göstərəcəm. Burada da bir yataq otağımız var. Əvvəldə dediyim kimi evimiz qalanı 5 otaqdır. Qubçalıdır. Yəni evin də sənəti var, torbada sənət var. Qiymətimiz 105.000 manatdır. Qiymətlə bağlı endirim evə baxdıqdan sonra olacaq. Və çöl tərəfdə sizə son göstərəcəyim yer ayaq yolusudur və belə bir ayaq yolusu var. Düz çıxışında üstü örtülü bir yerdir. Sonra gəldiyiniz üçün təşəkkür edirəm.